Çevqan ümumiyyətlə bütövlükdə oyunun əsas elementi olduğuna görə haqqın, yəni Cənab-ı Allahın mütləq qüdrətini təmsil edirdi. Demək, o zaman Çövqan Allaha rəmzləşdirirdisə, top, quy dediyimizsə, insanı. Çünki insan taleyin qarşısında nədir? Bir oyunçudur, oynayır. Cənab-ı Hak istədiyi şəkildə onu müəyyən tərəfə, yəni sağa, sola, önə, arxaya ata bilər. Ona görə də dediyim kimi, bu təsəvvüf ədəbiyyatında insanı, Çövqan Haqqı, Allahı rəmzləşdirirdi. Real həyatdan aldığımız Çövqan oyununun həm də ədəbiyyata, təsəvvüf ədəbiyyatına, divan ədəbiyyatına təsir göstərməsi onu sübut edir ki, bu oyun kifayət qədər möhtəşəm bir oyun olmuşdur. Min illər öncə Azərbaycanın dilbər yurdu Qarabağda ayaq səsi dünyanın çox yerlərindən gələcək Qarabağ atlarının üzərində igidlərin oynadığı bir oyun var idi. Bu oyun cəsurluq rəmzi idi. Xalqın sevə-sevə izlədiyi, sonralar bütün dünyaya müxtəlif adlar altında yayılan Çövqan oyunu idi. Axı, hələ Kitab-ı Dədə Qorqud dastanında deyilirdi ki, bu diyarda igidlik göstərməyən, üz-üzə döyüşdə iştirak etməyən, öz cəsurluğunu nümayiş etdirməyən oğlanlara ad verilmirdi. Salur Qazanın evinin yağmalanması boyunda isə yazılır, qılıncını nə öyərsən mənə kafir, əyri başlı çövkənimcə gəlməz mənə. Dədə Qorqud dastanında Çövqan oyununun adı çəkilir. Nizami Gəncəvinin Xosrov Bəşirin poemasında Çövqan oyununun adı çəkilir. Bu oyunun, məsələn, tədqiqatçılar tarixini 9-cu əsrə aid olduğu haqqında fikirlər söyləyirlər. Çövqanda oynanılan, istifadə olunan bütün əşyaların, topun, çövqanın, yəni o ağac alətinin, hər birinin özünün ritual hərəkətləri üçün mənası olubdur və bunlar zaman keçdikcə arxaikləşib oyun şəklinə düşübdür və insanların həyatında artıq digər bir funksiyanı yerinə yetirmiş olubdur. Azərbaycan xalqının oyun mədəniyyətindən danışarkən ilk növbədə bu oyunlar içərisində Çövqan oyununun xüsusi bir yeri olduğunu qeyd etmək lazımdır. Bu oyun Azərbaycan oyun mədəniyyətinin qədimliyini və zənginliyini göstərən oyunlardan biridir. Çövqan oyunu olduqca qədim bir oyundur və Azərbaycan oyun mədəniyyətində də xüsusi bir yeri vardır. Çövqan oyunu bilindiyi kimi at üstə oynanılan oyundur və ona görə də bu oyunu at üstə oynanılan oyunlar qrupuna biz aid edirik. Bizim oyunların içində xüsusi bir qrup vardır və bu qrup atın iştirakı olmadan icra edilməyən oyunlardan ibarətdir ki, Çövqan oyunu da bu tipli oyundur. Burada mütləq oyunçu ilə bərabər, yəni bir şəxslə bərabər at da iştirak etməlidir. Azərbaycanda atla birlikdə oynanılan bir sıra oyunlar var. Bunların içində çoban oyunu, papaq oyunu, dəsmal oyunu, sürpapaq oyunu və s. oyunlar bu tipli oyunlardır ki, bunları biz at üstündə oynanılan və ya qısaca olaraq at üstü oyunlar olaraq səciyyələndiririk. Oyunlar bizim mədəniyyətimizin mühüm tərkib hissəsidir. O mənada ki, bu oyunlar tarixən formalaşıb təşəkkül tapmışdır. Xalq oyunları adı altında təsnif olunan oyunlarımızın müxtəlif istiqamətlərdə, müxtəlif təyinatlar üzrə onların növləri var, ayrı-ayrı sahələrə bölünür bu oyunlar. Məsələn, çöl şəraitində oynanılan oyunlarımız var ki, bunların da ən, belə deyək də, çoxu tarixən at üstü oyunlar hesab olunub. Yəni, at üstü oynanılan oyunlar, məsələn, buna biz misal çəkə bilərik, sürpapaq,
Baharbənd, Yaylıq, Sərdək qasırdı və s. müxtəlif oyunlar var. Amma bu oyunların içərisində daha mühüm, önəm kəsb edən çövkən oyunudur. Türk atlı savaş oyunlarından ən çox yayılanı və məşhur olanlarından biri çovğan oyunudur. Düzdür, buna qədər və buna bənzər bir çox atlı savaş oyunları olmuşdur. Ancaq bunların içərisində tarixin uzun yollarından keçərək daha günümüzə qədər ulaşan, gələn, inkişaf keçirən, müxtəlif səviyyələrdə və ya müxtəlif tərkiblərdə oynanan oyunların içərisində yeganə olanı yenə də çovğan oyunudur. Çövkən sözünün bir neçə mənası var. Bu oyunun adı türk mənşəli çovutmaq və çövlan sözləri ilə bağlıdır. Çovutmaq sözünün bir mənası əl ağacını yelləyərək vurmaq, digər mənası boran, tufan kimi izah edilir. Yəni, çövkənin hərəkətləri yaxınlaşan tufan kimi olmalıdır. Çövlan sözünün mənası isə atın oynaya-oynaya çapması deməkdir. Bu oyun adının müxtəlif şəkildə tələffüz edilməsi oyunun qədimliyindən xəbər verir. Qaynaqlarda bunun ismi çovğan, çevkən, çevgən, çoqqan, çökən kimi şəkillərdə keçir. Buna baxmayaraq bu oyun əsasən iki elementdən ibarətdir və çovğan ismini də buradan almışdır. Birincisi, tarixin ta qədim dövründən bugünə qədər türklər at üzərində oynadıqlarına görə, həm də bu oyunu topla oynadıqlarına görə topu vurulan ağacın adının çovğan, çiləmək, çovutmaq sözündən gələn bu ağacdan götürülmüşdür. Bütün başqa etimoloji izahlarınla bərabər ən uyğun, məntiqə uyğun gələni yenə də budur. Təbii ki, digər oyunlar kimi tarixini bilmək çox çətindir. Məsələn, filan Eyranın filan əsrində və ya bizim Eyranın filan əsrində yaranıb demək doğru deyil. Amma ən azından Azərbaycanda 12-ci əsrdə, 11-ci əsrlərdə Beyləqanda oynandığı, ondan daha öncə oynandığı ilə bağlı Nizami Gəncəvinin Xosru və Şirin əsərində, digər ədəbi və bədii qaynaqlarda adının keçməsi çovğan oyununun, hətta Kaşqarlı Mahmudun 11-ci yüzyılda yazdığı məşhur divani Lüğət-i Türk adlı əsərdə belə çovğan haqqında məlumatın verilməsi, ki, ərəblərə bu məlumatın verilməsi onu göstərir ki, bu oyun kifayət qədər populyar olmuşdur. Populyar olduğunu hətta Övlüyat Çələbi özünün məşhur 10 cildlik səyahətnaməsində də qeyd etmişdir. Bilirsiniz ki, verdiyi məlumatdan da anlayırıq ki, çovğan ilk olaraq əyanlar tərəfindən, yəni daha yüksək rütbəli, yüksək mövqeyli insanlar tərəfindən oynamış, ondan sonra xalqa keçmiş və biraz da çoban sayağı oyun növünə dönüşmüşdür. Hər bir oyunun müəyyən hədəfi, hədəfə çatmaq üçün qaydaları var. Çövkən oyunu hər biri 6 süvaridən ibarət olan 2 komanda arasında keçirilir. Övliyat Çələbinin yazdığına görə müxtəlif tərkiblərdə oynanmışdır. Məsələn, deyək ki, Övliyat Çələbi belə deyir ki, iki tərəfdə uzunluğu təqribən 240-300 metr olan bir sahədə, meydanda qurulan iki tərəfli qapının, hər iki qapının arxasında düzülən atlı çovğan oynayan oyuncuların sayı haradasa 1000 nəfərə yaxın idi. Yəni bu qədər çox adamın oynandığı bəlli olur. O qədər də təhlükəsiz oyun sayılmır. Bu təhlükəli oyundur. Çünki bu iki canla idarə olunur. İdmancı və atla. Təlimatlarımıza görə o idmancıları yetişdirəndə həmişə dərslərində də, idmanlarında da, məşqlərində də bütün hamısını vurğuluruq ki, ən vacib məsələ insanların salamat olmasıdır. Və o cümlədən atlarım. Burada çox sərt oynamaq olmaz. İdmançı bir-birinə güzəşt eləməlidir. Yəni, hadisə də ola bilər. Atdı, təpik tata bilər, əyəqin də yaxlaya bilər. Hər şey ola bilər. Amma bütün bunların hamısına idmançılarımız, maşallah, neçə vaxt oynayırlar, bir-birinə güzəşt eləyirlər, həmin vaxtı bir-birinə şərait də yaradırlar. İdmançının əsas borcu odur ki, idmançı yoldaşına şərait yarasın topa parmağa. At üstdə oynanılan oyunlar həm fərdi, həm də qrup şəklində oynanılan oyunlardan ibarətdir.
Çövkən oyunu qrupla oynanılan oyun tipidir. Yəni, digər atla oynanan oyunlardan, məsələn, yarış tipli oyunlardan müəyyən fərqli xüsusiyyətlərə malikdir. Burada bir-birinə qarşı oynayan iki qrup vardır və bu qruplar öz aralarında mübarizə aparırlar. Qrupların mübarizəsi oyunun əsas fəlsəfəsini özündə ehtiva edir. Çünki mübarizə adətən meydançanın ikiyə bölünmüş hissəsində hər tərəfə aid, hər qrupa aid olan hissə var və qrupun hər birinin də digər rəqib qrup tərəfdən özünün topunu keçirtmək cəhdi vardır. Bu şəkildə mübarizə davam edir və nəzərdə tutulmuş vaxt ərzində oyun oynanılır və demək, hər iki tərəf eyni məqsəd uğrunda mübarizə aparır və demək, mübarizədə tərəflərdən biri mütləq qalib gəlir. Çovqanın inkişafında çox böyük irəliləyişlərimiz var. 24 komanda var, Respublikamızda Çovqan komandası var. Çox yüksək səviyyədə Çovqan yarışları keçiririk. Nəticəsi olaraq mən də bir köhnə atçı kimi fikirləşdim ki, komanda yaradım. 2013-cü ildə komanda yaratdım, Çovqan köhlən komandası yaratdım. Az müddətdə yəni yarışlarda nəticələrimiz oldu. Prezident kuboklarında ikinci yerə çıxdıq, üçüncü yerə çıxdıq. Hal-hazırda məşqlərimiz davam edir. Bugün çox sevindirici haldır ki, cavan nəsil bu yarışlarla bağlı çox maraqlıdırlar, çox gəlib məşq edirlər. Biz də bunu sevinirik ki, yəni cavanlarımız atla məşğul olurlar. Bu bizi sevindirir və davamı inşallah ki, olacaqdır. Oyun müxtəlif dövrlərdə müxtəlif cür oynanmışdır. Məsələ deyək ki, Osmanlı qaynaqlarının bəzilərində bu oyun tək qapılı olaraq oynanmışdır. O zaman qapı meydanın tam ortasına qurulur. Qıraqlardan atlılar sürətlə çaparaq ortada olan topu, top da ki, o zaman bizim indi bildiyimiz top deyildi, yunu isti suya salaraq onu sıxırdılar, yumruluyurdular, üzərinə dəri çəkirdilər və ya söyüd ağacı və ya digər ağacların üzərinə dəri çəkməklə top yaradırdılar. Bu top biraz elastik olmaqla yanaşı, həm də ağır idi. Atlıya, atın boyuna, oynayan insanların özlərinin boylarına, buxunlarına görə dəyişirdi. Yəni, qısacası 1 metr 20 santıdan 1.50-yə qədər, 1 metr yarıma qədər çovqan ağacı dəyişirdi. Bu xüsusi ağaclardan kəsilirdi. Çovqan ağacının əyri tərəfi, yəni topu vuran tərəfi biraz indiki bizim qaşığa və ya çömçəyə bənziyirdi ki, topu onun içərisinə sala bilsinlər. Çünki top dediyimizdə, yəni gözümüzün qabağına çox böyük, həcmli bir şey gəlməməlidir. 10, 12 və ya 15 santimetrlik diametri olan kiçik toplar idi. Bunları həmən o ağacın içərisindəki çalaya salaraq sürətlə və ya qarşıdakı öz komanda yoldaşını ötürürdü və ya özü qapıya doğru atı sürətlə çaparaq həmən o topu qalaya atırdı, qapıya atırdı. Daha öncələr məsələn, hər kəs öz qapısına qol atırdı. Oyunun qəribə bir qaydası vardı. Kim öz qapısına çox qol atsa, o qalib sayılırdı. Sonradan oyunun biraz qaydası dəyişdi. Rəqib qapısına çox qol atan qalib sayılmağa başladı. Yəni, bu onu göstərir ki, tarix boyu çox uzun bir yol keçmişdir. Uzun bir yol keçdiyinə görə oyunun qaydaları dəyişməyə başlamışdır. Qədim Azərbaycan miniatürlərində bu oyunun səhnələrinin çoxsaylı təsvirləri də onun qədim Azərbaycan oyunu olduğunu göstərir. Çövkən bir neçə min illik yaşı olan atçılıq mədəniyyətimizin, tariximizin bir hissəsidir. Öyrənqalada aparılan arxeoloji qazıntılar zamanı tapılan şirli qab üzərində çövkən oyununun təsvir edildiyi rəsim bu oyunun 9-cu əsrdə Beyləqan şəhərində yayıldığını sübut edir. Cəmiyyət atlı mədəniyyətinə keçəndə oyun artıq at üstündə oynanmağa başlayır və atla bağlı oyunları da dünya mədəniyyətinə türk xalqları daxil ediblər. Türk xalqlarının çünki atla bağlı həm inancları, həm görüşləri, həm müxtəlif demək həyatının ən müxtəlif sahələri ilə bağlılığı digər xalqlardan daha çox və daha qədimdir. Ona görə də atla bağlı oyunlar türk xalqlarında daha çox inkişaf etmişdir. Çünki türklər atlı mədəniyyəti dünya mədəniyyətinə daxil ediblər və bununla bərabər də
atla oynanan oyunlar da Türklerin oyun yaradıcılığının bir nümunesi sayılmalıdır. İlk at üstünde gelen Türk'tür. Bu daha inandırıcıdır. Çünkü Türklerin hayatında, Türklerin meşetinde onların o etno mədəni sfera deyirlər. O sfera da at çox önəmli bir vasitə olub. Çünki bütün onun məişəti, onun bütün sosial həyatı, təsərrüfatı, hər bir şey atla bağlı olub. Ona görə də bu bir yerdən başqa yerə gedən zaman, köçlər zamanı görün nə qədər maraqlıdır ki, bu oyunlar formalaşıb. Oyun iki hissəli olmaqla 30 dəqiqə davam edir. 10 dəqiqə fasilə olur. Çövkən oyununun özəlliyi ondan ibarətdir ki, burada yaş həddi tələb olunmur. Fiziki cəhətdən sağlam olan şəxs hər vaxt çövkənlə məşğul ola bilər. Bütün oyunların başında onun fəlsəfi mənası durur ki, bu insan enerjisinin lazımı səviyyədə xərclənməsidir. Yəni, hər bir insanda müəyyən yaş dövründə toplanmış vücudda enerji olur. Xüsusən bu uşaqlarda daha çox olur. Amma gənclik dövründəki insanlarda da həmən toplanan enerjini qədim türkçülər, bizim əcdadlarımız bunu oyuna, məşqvarı oyuna istiqamətləndirirdilər ki, oyunçular oyun zamanı oyunçu, savaş zamanı savaşçı kimi heç bir zaman müəyyən çətinliyə düşməsin. Yəni bunun həyata keçirilməsi bir hazırlıq dövrüydü gənclərin. Bu baxımdan da həm sürətli at çapmaq, at üzərində həm də qılınc oynatmaq. İndi biz bu dəyənəklə oynanılırsa, vaxtilə at üzərində bilirsiniz ki, yarışlar keçirilib. Yəni bu yarışlarda həm ox atmaq, hazırlıq dövrüydü ki, bu zaman gənc, yetişən gənc müxtəlif fiziki keyfiyyətlərə nail olur. İki istiqamətdə bu tərbiyə olunurdu. Həm fiziki, həm də mənəvi. Fiziki istiqamət qeyd etdiyim kimi həm cəhətlik, həm orada çevik olması, güclü olması məsələsidir. Amma mənəvi tərəfdən onun cəsur, təfəkkürlü, düşüncəli, iti müşahidə qabiliyyətinə malik olması, ani zamanda hadisələrdən nəticə çıxarmaq qabiliyyəti. O, bütün bunlar hamısı eyni zamanda bu mənəvi keyfiyyət olaraq o gəncin hazırlanması, döyüşçünün hazırlanmasında mühüm şərt idi. Britaniyalı səyyah Brown 1842-ci ildə çövkən haqqında yazırdı. Çox gözəl oyun növüdür və düşünürəm ki, qərblilər üçün də faydalı olardı. İngiliz səyyahı bu oyunu görərkən çox maraqlı bir fikir söyləmişdir ki, bu oyun sanki at üstündə hokkey oyununa bənziyir. Çünki bir Kanada'da bilirsiniz ki, məşhur hokkey oyunu var. Yəni bunun müəyyən bir bənzərini sanki o müqayisə aparmışdır. Avropada oynanılan polo oyununu da müəyyən qədər bu oyunun bir variantı kimi hesab edirlər. Artıq 3-5-ci əsrlərdə bu oyun Qarabağda xüsusilə yayılmışdı. Qarabağ xanlığı dövründə çövkən oyunlardan maraq daha da artır, Şuşa şəhərindəki Cıdır düzündə, Xan kəndi, Xocalı arasındakı ərazidə, Ağdamda Cıdır yarışları, çövkən yarışları keçirilirdi. Gördüyünüz kimi burada ekip komandanın oyuncuları var. Və Qarabağ atlarının üstündədir. Dövr qədimdən də Çovqan Qarabağ atlarının üstündə oynanılıb. Bugün də gördüyünüz kimi bu hamısı bizim milli cinsimiz olan Qarabağ atlarıdır. Bizim çalışdığımız odur ki, bizim yeri cinsimiz olan Qarabağ dilboz atlarının üstündə oynansın. Çünki əvvəldən bu oyun ilə Qarabağ atlarının üstündə oynanılıbdır. Qarabağ atları həmi bu iş üçün çox dözümlüdür. İdmansıya, yəni ki, onun sahibinə tabi olur, onu başa düşür. Deməli, biri dilbozdur, biri Qarabağdır. Bunlar iki qardaş kimidirlər. Ancaq bunların gücləri də eynidir. Yəni, bunlar bir-birinə yarışa bilirlər. Azərbaycan xalqının ən qədim mədəni irs nümunələrindən biri çövkən oyununda əsasən milli irsimizin rəmzi, qüruru olan dəqiq və sürətli hərəkətləri ilə seçilən Qarabağ atlarından istifadə olunur.
Dövlət təsərrüfatımız var, adamaçılıq zavodu, orada Qarabağ atları yetişdirilir. Aksafa dilbozaçılıq təsərrüfatı var, orada atlar yetişdirilir. Bu atların davamı gəlir. Çünki bunlar yaşlanıb çıxanda bunlar yerin bərpa olmaq üçün, yəni cavan nəsil gəlməlidir. Ona görə elə dövlət tərəfindən də bu cinsə çox böyük diqqət ayrılır. Əsasən bizim çövkən oyununun icra olunduğu demək oyun atları daha çox Qarabağ atlarıdır ki Qarabağ atları dünyanın digər atlarının hamısından fərqli bir at növüdür və bu at oyun üçün olduqca əlverişli bir atdır və oyunda rahat çevik manevrləri icra edə bilir. O baxımdan çövkən oyununun bir də inkişaf etməsi üçün Azərbaycanda bu şəkildə yaşanması üçün Qarabağ atının da xüsusi rolu olmuşdur. Oyunun vətəni Azərbaycan olduğu üçün bu oyunun müəyyən az fərqli variantları da Azərbaycanın müxtəlif bölgələrində özünü göstərir və onu mütləq qeyd etməliyəm ki, oyun məhz öz vətənində, özünün yarandığı yerdə variantlaşır, onun müxtəlif variantları olur və belə bir variantlar olmadığı şəraitdə demək həmin oyun başqa xalqlardan alınmış sayılır. Ona görə Azərbaycanda at üstə oynanan oyunların, xüsusilə də çövkən oyununun özünün rəngarəng xüsusiyyətləri, bölgələrdə oynanılan müxtəlif variantları da mövcuddur. Bunlar az və ya çox fərqli bir-birinə bənzər şəkildədir. Çox sevindirici haldır ki, Ağdam Atçılıq Zavodu tikildi. Lənbərəm mərkəzində böyük bir atçılıq mərkəzi tikildi. Cənab Prezident özü də orada iştirak elədi və Qarabağ atlarının inkişafı ilə bağlı öz tapşırıqlarını verdi. Biz də orada iştirak edirdik. Federasiya tərəfindən Cənab Prezidentə Qarabağ atı hədiyyə oldu. Çox yaxşı da qarşılandı. Yəni sevindirici haldır ki, birbaşa Prezidentin nəzarəti altındadır bu. Birinci vitse-prezident Mehriban xanım Əliyevanın səyi nəticəsində ölkəmiz Qarabağ atüstü oyun ənənəsi olan çövkənin beynəlxalq miqyasda tanınmasına, bu irsin qorunub saxlanılmasına, İnkişafına dəstək verilməsi məqsədi ilə UNESCO səviyyəsində səmərəli iş apararaq qürur doğuran nəticəyə nail oldu. 2013-cü il dekabrın 3-də Bakıda UNESCO-nun qeyri-maddi mədəni irsinin mühafizəsi üzrə Hökumətlərarası Komitəsinin 8-ci sessiyası keçirildi. Həmin sessiyada Azərbaycanda Qarabağ atları üstündə keçirilən ənənəvi çövkən oyunu təcili qorunmaya ehtiyacı olan qeyri-maddi mədəni irsin siyasına daxil edildi. Azərbaycan üçün UNESCO-nun siyasına təqdim olunan elementlər təkcə reprezentativ siyahı ilə bitmir. Burada təcili qorunma siyası da xüsur oynayır. Bunun da mənası odur ki, bu sənət növü mövcuddur, yaşayır, lakin bunun dünya tərəfindən təcili qorunmaq üçün dəstək lazımdır, ehtiyac duyulur. Bu siyahıya da biz xüsusi önəm veririk. Burada bizim iki elementimiz var. Çovqan Qarabağ atüstü oyunu, bir də yallı sənəti. Bütün bu qəbul olan elementlər asan olmayıb. Yəni, burada həqiqətən UNESCO-nun üzv ölkələri ilə çox sıx iş aparılıb, təbliğat, təşviqat işləri aparılıb və bu sənət növləri dünyanın bəşəri irsi elan edilməsinə layiq olması üçün geniş belə deyək, təqdimatlar təşkil olunub və bunların hər birində Heydər Əliyev fondu, müvafiq dövlət orqanları, Mədəniyyət Nazirliyi, əhalimiz, xalqımız, xaricdə olan tələbələrimiz, xaricdə təhsil alan tələbələrimiz, Bakıda təhsil alan tələbələrimiz və ümumiyyətlə belə deyək, ictimaiyyət bu prosesdə xüsur rol oynayır. Çünki bunun layiqliyini ifadə etmək üçün bu sənət növünün xalqın içində canlılığını göstərmək lazımdır. O canlılıq, o belə deyək, ötürülmə, nəsildən nəsilə ötürülmə xüsusi rol oynayır. Bu oyunla bağlı qonşu dövlətlərdən də öz adlarına çıxmaq istəyən dövlətlər oldu. Yəni ki, çovqan bizimdir deyə onlar belə bir iddia da qaldırmışdılar.
Şükürler olsun ki bunu UNESCO'ya kabul ettirdi. Yani Azerbaycan'ın tam çovgan oyunu Azerbaycan'a məxsus olduğunu bütün dünya çatdırdı. Bu elə belə de olmalıydı. Çünkü bu oyun elə bizim Azerbaycan'ın milli oyunudur. Bu bizim dede-babadan gelen milli çovgan oyunumuzdur. UNESCO tərəfindən qəbul olunduqdan sonra bu haqda daha ciddi araşdırmalar meydana gəlir. Bilim adamları bu sahədə yeni tədqiqatlar meydana gətirirlər, yəni bu sahədə araşdırmalar aparırlar. Düşünürəm ki, çövkən oyununun dünyaya təbliğ etməz olunması çox vacib məsələdir eyni zamanda. Çünki tarixi mərhələlərdən keçib gələn bu oyunun bugünkü səviyyədə müasir dünyaya inteqrasiya olunması da çox vacib bir faktor. Səlib yürüyüşünə çıxan xristiyanlar bu oyunu görmüşdülər və çox bəyəndiklərinə görə hələ 11-12-ci əsrlərdə bu oyunu görüb qaydasına baxırdılar və onlar özləri də bu oyunu öyrənməyə çalışırdılar. Sonradan bu oyun Baburlar zamanında, Babur Şahın zamanında Hindistana 16-cı əsrdə aparıldı. 16-cı əsrdən sonra, 18 əsrin sonları, 19-cu əsrlərdə artıq ingilislər Hindistanı zəbt etdikdən sonra buradakı Babur'un o nəslindən bu oyunu öyrənmiş olub Avropaya daşıdılar. Təkmilləşdirdilər, adını qoydular golf və ya adını qoydular polo oyunu. Hətta 1900-cü ildə bu oyunun ilk beynəlxalq yarışını təşkil etmiş oldular. Qısacası, təkcə Türk dünyasında deyil, Ərəb dünyasında, eyni zamanda Avropada da çox geniş yayıldı.